Tamfestdə festivallarla dolu həftə sonu sizi gözləyir. 14-17 may tarixlərində Tamstorda əsl bayram havası yaşanacaq. İlin ən gözlənilən, ən rəngarəng və ən dadlı festivalı Tamfest qapılarını sizin üçün açır. Təzə çiyələk mayın 15-dən 17-sinə kimi 2 manat 99 qəpik. 14-17 may tarixlərində banan cəmi 2,79. Ət məhsullarında möhtəşəm qiymətlər sizi gözləyir. Təzə toyuq açıq 5,35 yox, 4 manat 49 qəpik. İslami kəsim təzə file 9,28 yox, cəmi 7,49. Hicaz təzə file 9,89 yox, cəmi 7,49. Tam ət dana sümüksüz 22 manat 99 qəpik deyil, 19 manat 99 qəpik. Algida keyif 6,99 deyil, cəmi 4,99. Milla 6,49 deyil, cəmi 5,19. Cornetto 2 manat 99 qəpik. Həmçinin London Dairy, Millennium və digər çeşidlərdə də endirimlər sizi gözləyir. West Gold kərə yağı 23 manat 85 qəpik, Golden Crown kərə yağı 22 manat 95 qəpik, Karavuşka 15 manat 99 qəpik. 2 litr San Palermo günəbaxan yağı 8 manat 68 qəpik. 1 litr San Palermo qarğıdalı yağı 5 manat 59 qəpik. 2 litr Pervol rəngli paltarlar üçün 6 manat 99 qəpik. Ariel yuyucu toz 10 kiloqramlıq 21,99, 7 kiloqramlıq 18,79. Bol dadlı və endirimli bu günləri qaçırmamaq üçün hamınızı Tamstorda gözləyirik.